Akşamınız xeyir olsun bir daha əziz dinləyicilərimiz. Hər birinizi xoş eşitdik. Ümid edirəm hər şey yaxşıdır. Bizim əhval-ruhiyyəmiz yaxşıdır. Yəqin sizdə də belə olar. Həftənin ilk üç günüdür. Necə başlayırıq, elə də davam edir. Bəlkə də deyəcəksiniz ki, az əvvəl sıxlıqları sadaladın, amma elə Bakı sıxlıqları ilə də gözəldir. Əsas odur ki, qaydalara riayət olunsun. Qaydalara riayət olunsun. Hər kəs öz olağı hərəkət etsə, məncə sıxlıq da olmaz və tam təhlükəsiz şəraitdə istədiyimiz ünvana gedib çata bilərik. Həftənin bazar ertəsidir, qonağı isə qəza əleyhinə kursları məşqçisi Aqil Rəhimovdur. Xoş gördük, axşamınız xeyir. Axşamınız xeyir. Necəsiz Aqil müəllim? Əlam. Tək yaxşı olun, əli olun. Ümumiyyətlə, deməli, Polşada belə bir araşdırma aparılıb. Bu araşdırmanı ümumiyyətlə hər dəfə müxtəlif ölkələrdə aparırlar. Və Polşanın ən böyük şəhərlərində araşdırma nədən ibarət olub? Ümumiyyətlə, bir şəhərin sürücü üçün əlverişli olması üçün nələr lazımdır? Və deməli, hər olduğu kimi 19 şəhər iki qrupa bölünüb, söhbət əhalisi 300 mindən çox olan və aşağı olan şəhərlərdən gedir. Deməli, məlum olub ki, bir şəhərin sürücü üçün əlverişli olması üçün ilk olaraq orta sürət həddi olmalıdır. Sürücülər buna mütləq şəkildə əməl etməlidir. Ödənişli parking zonasının fəaliyyəti. Nə qədər baxılır ki, nə qədər fəaliyyət göstərir, nə qədər maraq var. Eyni zamanda elektrik avtomobilləri, biz bilirik ki, artıq Bakı şəhərində də buna böyük bir maraq var. Elektrik avtomobilləri üçün doldurma məntəqələrinin sayının çox olması. Nə qədər çox olarsa, sürücülər bir o qədər də əziyyət çəkməyəcəklər və avtomobildə hər hansı bir problem yaranda, məsələn, təkərləri ilə bağlı problemlər olanda, o da hər küçədə bunu rahat, əl çatan şəkildə tapmaqdır. Bizdə Bakı şəhərində məncə bu problemli deyil. Deyə bilmərəm, amma məncə bu deyil. Və bu olduqda sürücülər istərsəməz avtomobili çox rahat şəkildə idarə edirlər. Demək olar ki, əsəb də olmur. Amma bəzən sürücülərin elə bir hərəkəti var ki, istərsəməz sürücünü qıcıqlandırır. Hətta bəlkə avtomobili olan sevgisini də öldürə bilər. Söhbət nədən gedir? Sürücünün elə bir səhvi olur ki, onu bağışlamaq olmur. Yəqin ki, Aqil müəllim, görmüsünüz də, yəni normal hərəkət etdiyimiz yerdə hansısa bir sürücünün güzgülər vasitəsilə işləyə bilməməsi ucbatından və yaxud da düz hərəkət etdiyi andan sağa dönür, sola dönür, dönmə işığını istifadə etmədiyi haldan biz avtomobilə çırpılırıq, qəza yaranır, vaxtımız gedir, əsəblərimiz gedir. Məsə burdan sürücüləri səsləmək istəyirəm ki, ümumiyyətlə, hansı sürücünün hansı hərəkətini bağışlamaq olmaz? Deyirsiniz ki, bax, yəni bunu etmədən nə olar, bunu etmə, qalan hərəkətləri bəlkə bağışlamaq olar, amma bunu mümkün deyil, fikirlərinizi eşitmək istəyirik. WhatsApp 055 455 10 77 Bəli, dinləyicilərimiz fikirlərini yazsınlar. Sizə görə sürücünün hansı hərəkəti bağışlanılmazdır? Bəlkə sizin də başınıza gəlib, oturduğunuz yerdə işə düşmüşsünüz sözün həqiqi mənasında. Aqil müəllim, sizə nədən danışmaq istəyirəm? Bakı şəhərində avtomobil idarə etmək istəyən və yaxud idarə edən kifayət qədər sürücülər var. Yeni sürücülər də var ki, hazırlaşırlar, avtomobil alıblar, təlim kurslarına gedirlər, çox həvəslidirlər. Amma bir problem var, bağlı meydançaların azlığı. Hal-hazırda hətta sürücülər də bundan əziyyət çəkir, təlimçilər də söyləyir ki, sürücülər istəyir ki, bağlı meydançalarda öyrənsinlər, o manevr etməyi öyrənsinlər, amma bizdə yoxdur, çox azdır. Və istərsəm, sürücü bir iki dərsdən sonra o bağlı meydançanın olmamağı, bilmirəm hansı küçələrdə idarə edirlər, şəhərə yola çıxanda artıq çətinlik çəkir, həyəcan keçirir və bu onlar üçün böyük bir problem yaradır. Siz də necə tələbələrlə bax belə problemlərlə qarşılaşırsınızmı? Həqiqətən də Bakı şəhərində bax bağlı meydançaların sayı azdır. Az yox, yox dərəcəsindədir. Barmaq sayı qədərdir. Barmaq sayı qədərdir. Bir iki dənə yer var. Onlar da qiymət barədə uyğun deyirlər. Bir də ki, şəhərdən uzaqdılar. Ümumiyyətlə necə olmalıdır? Müasir şəhərlərin çoxunda, böyük şəhərlərin çoxunda, məsəl üçün Moskva şəhərində hər rayonun özün, hər rayonun özünün deməli şəhərinin rayonunun bağlı meydançası var. Təkcə bağlı meydança deyil. Orada yol hərəkəti nişanları var, orada svetoforlar var, döngələr var, yerdə xətlənmə var. Gör onların işi nə qədər asandır. Məsəl üçün, həmin rayonda yerləşən, şəhərin həmin rayonda yerləşən bir neçə avtoməktəbin tələbələri ora gəlirlər, ödənişsiz, orada məşğul olurlar. Bizdə vəziyyət çox çətindir. Bir-iki dənə yeri var idi boş. Mən çaşıb efirlərdə onun adını çəkdim. İndi qeyb görürəm ki, orada məsəl üçün göydələnlər ucalır. Səhvə yol verdiniz. İndi daha yoxdur.
daha yoxdur, rahat ola bilərsiniz. Deməli, yoxdur. Bəs necə öyrədirik tələbələri? Aha. Əslində, tam boş meydanda ilkin vərdişlər verilməlidir. Biz isə məcbur oluruq. Nisbətən az gediş-gəlişli yollarda ilkin vərdişləri veririk. Düzdür, müəyyən metodika var ki, 15-20 dəqiqə ərzində, məsəl üçün, ilkin vərdişləri tez öyrədəsən. Nədir bu? Dönmüşlər ilə işləmək. Bunun bağlı meydançalarda olması da öyrənməsi daha olması yaxşıdır. Olması əlbəttə daha yaxşıdır. Amma olmayan halda nisbətən az maşın olan yerdə maşını yerindən tərpətmədən yerindəcə dönmə işıqlarından necə istifadə etmək lazımdır, sükandan əlini necə tutmaq lazımdır, güzgülərə necə baxmaq lazımdır. 15-20 dəqiqə bir dənə qalır orada tormozun ehmalla basılması. O da baxırıq ki, daldan maşın gəlmirsə, onda yavaşca sürdürüb o tormoza da bir 10 dəqiqə, 15 dəqiqə öyrəşəndən sonra ilkin vərdişləri tələbə tam qəbul etdikdən sonra, döngələrə bir girəndən sonra məcbur oluruq nisbətən az az hərəkət olan, əlbəttə belə yollar azdır, yollara çıxmağa. Yaxşı olardı. Mənim ən böyük arzumdur, neçə illərdə ən böyük arzumdur ki, Bakının, mən bilirəm, yer çətin məsələdir. Amma yer tapmaq olar. Bu o qədər vacib məsələdir. Bu insan... Çünki bir şəhərin əlverişli olması üçün qeyd olunur ki, yəni, təbii ki, sürücü o təlimdən yaxşı keçməlidir. Bu təlimdən keçmək üçün də şərait yaradılmalıdır. Bəli. Yəni, sürücü, hər bir şeyə yolda etmək mümkün. Şəhər yalnız sərnişin, piyada yönümlü yox, eyni zamanda sürücü yönümlü olmalıdır. Axı, sürücülər də sayı çoxdur. Büyünün deməli piyadası sabahın sürücüsüdür. Ona görə mənim ən böyük arzum odur ki, illərlə hər rayonun özünün nə qədər çətin olmasa da yer verilsin. Hətta o ödənişdə olsun, normal ödənişdə olsun. Biz də tələbələri rahat öyrədək. Bunun təhlükəsizliyə böyük təsiri var. Bəli, əlbəttə ki var. Əziz dinləyicilərimiz, bizə qoşula bilərsiniz. Sizə görə bax bir sürücü olaraq digər sürücünün hansı hərəkəti bağışlanılmazdır? Sizi çətin vəziyyətdə qoy, vaxtınızı alıb, zamanınızı alıb, getdiyiniz yerdə, rahat avtomobil idarə etdiyiniz yerdə o sürücünün səhvi ucbatından siz qəzaya, qəzanın iştirakçısı olmuşsunuz, avtomobilinizə zədə dəyib. Bu kimi fikirləriniz varsa, bəlkə də başınıza gələn bir hekayə varsa, buyurun eşitmək istəyirik. WhatsApp 055 455 10 77 Siz fikirlərinizi yazın, biz də səsləndirək, amma mən düşünürəm ki, Aqil müəllim, ümumiyyətlə, geyimin ən yaxşı mövsümü elə payız-qışdır. Buna görə proqramımızın xüsusi sponsoru Bravo Supermarketlər şəbəkəsində moda baz olmağın vaxtıdır. Avropa keyfiyyətli, dəbli payız-qış geyimlərini 30% güzəşlə əldə etməyə tələsin. Keyfiyyəti uyğun qiymətləri ilə tanınan Mo geyim brendi eksklüziv olaraq harda? Bravo-dan. Kişi, qadın, uşaq üçün saysız və zövqli seçim imkanlarından yararlanmaq tələsin, Bravo dəbli olmaq üçün doğru seçimdir. Belə ki, geyimləri 3 hiperformalı Bravo Əhmədli, eyni zamanda 20 yanvar və Koroğlu metro stansiyaları yaxınlığındakı Bravo hipermarketlərindən əldə edə bilərsiniz. Verişimizin digər sponsoru Hyundai Azərbaycandır. Hyundai sahibləri, qışa tam hazırsınız. Hazır deyilsinizsə, Hyundai-dan sizi sevindirəcək qışa hər tərəfli hazırlıq kampaniyası başladı. Belə ki, dekabrın 30-una dək ehtiyat hissələrinə 10% indirim, işçilik haqqına isə 20% indirim sizi gözləyir. Üstəlik, kampaniyadan yararlananlara elektron diaqnostikaya 50% indirim və 15 nöqtə yoxlanışı hədiyə olunacaq. Təhlükəsiz və rahat sürüş üçün qışa Hyundai ilə hazırlaşın. Bu fürsəti qaçırmayın. Ətraflı məlumat üçün isə 989 nömrəsi ilə əlaqə saxlayın. Qaydalar pozma. Efirdədir. Davam edirik qəza əleyhinə kursların məşqçisi Aqil Rəhimov bizimlədir. Aqil müəllimədə sualınız varsa, nəyisə öyrənmək istəyirsiniz, çətinlik çəkirsiniz avtomobil idarə etmədə və yaxud da başınıza bir hadisə gəlib, kiçik bir qəza da olsa, artıq qorxunuz yaranıb da o qəzadan çıxış yolu axtarırsınız. Buyurun, Aqil müəllim sizə dəyərli məsləhətlərini verəcək. Bir məsələ də var, Aqil müəllim, biz danışdıq təlim kurslarından, amma Bakı şəhərində hal-hazırda kifayət qədər təlimçilər var, təlim kursları var və mən belə baxıram, hərdən xanımların da sayı kifayət qədər çoxdur. Deyirəm ki, əgər mənim də təcrübəm 5 ildən çoxdursa, deyirlər ki, təcrübəm 5 ildən çoxdursa, sən təlimçi ola bilərsən. İstənilən şəxs, Aqil müəllim, təlimçi ola bilər. Yəni, mənim təcrübəm 16 ildir. Mən təlimçi ola bilərəmmi? Deməli, belədir. Qaydalarda yazılır ki, 5 il təcrübəsi olan istənilən adam, əgər onun təlim maşını varsa, təlim maşını kimi qeydiyyatdan keçibsə, təlim maşını ola bilər. Mənə elə gəlir ki, müəllim olmaq üçün 5 il staj çox azdır. Azdır. Bu, yol hərəkəti qaydalarına yenidən baxıldıqda dəyişikliklər üçün o stajın 10 il
heç olmasa 10 il olmasın, 10 il, 15 il olması gerekti. Çünkü yalnız 10 ildən sonra sürücü o stadiyaya çata bilər ki, bütün təhlükələri görsün, hələ bunu tələbəyə də öyrədə bilsin. İndiki, ona görə yollarda vəziyyət təsadüfi adamlar çoxdur, təsadüfi müəllimlər çoxdur, təsadüfən bu sənətə gələnlər çoxdur. Taksidən gələn kim, yük maşından gələn kim, əvvəllər məsəl üçün, nə bilim, başqa işlə məşğul olurdu, eşidib ki, burada pul var məsəl üçün, pul qazanmaq olar. Halbuki bizim sənət ən çətin sənətlərdən biridir. Hardakı, hardasa bizim, biz alın tərinlə, çox çətinliklə, bir var özün sürəsən. Və böyük streslə. Böyük streslə qazanılan puldur. Yəni qıraqdan eşidiblər ki, bu işdə bir balaca maddi gəlir var və çoxlu təsadüf adamları gəlir. Bəlkə də fikirləşirlər ki, çox asan yolunadır. Nə deyə eləşir? Yanında bir tələbə, ayağının altında qaz, tormuz, hərəkət edir. Nə var ki orada? Mən də eləyə bilərəm. Hər gün olsa bu Bakının yollarında hərəkət edirəm. Bir ayda bir 10 dənə tələbəm olsa bəs eləyir, amma belə deyil də. Yəni əgər sən kifayət qədər təcrübə almamısansa, avtomobil sürməyi o mənimsəməmisənsə, çətin olacaq. Sənin öyrətdiyin tələbə də elə özün gündə olacaq, özün kim olacaq və sənin elədiyin səhvləri o da davamlı olaraq təkrar eləyəcək. Özdə mən hərdən baxıram, deməli utanmaz-utanmaz hələ videolarını götürüb sosial şəbəkələrdə qoyurlar. Deməli dərs gedir, ikinci dərsdir. Deməli müəllim tələbə yola baxmır, elə bir ki telefona baxır. Sol tərəfə baxır məsəl üçün, oturub sol tərəfə baxır, ya sağ tərəfə baxır. Yol tələbənin tam ixtiyarındadır. Tam ixtiyarındadır və nəsə danışır, nəsə bir zarafat eləyir. Zarafat eləyənlər də çoxdur. Sükan arxasında mahnı oxuyanlar da çoxdur. Şuraltı yəqin demək istəyirlər ki, gör necə rahat öyrədirik ki, ikinci dərsdə biz mahnı oxuya bilirik. Məsəl üçün mahnı oxuyuruq. Bu sadəcə sürücülərdə bir əminlik də yaradırdı. Yəni ikinci dərsdən müəllimin artıq fikri yolda deyil. Potensial, potensial insanlarda belə təsəvvür yaranır ki, müəllimə bax, şeydir, tələbə ilə müəllim qoşulublar bir-birinə, ikisi də oxuyurlar. Tələbələr də qoşulurlar, onlarla oxuyurlar. Qəti olmaz. Təsəvvürsüz, əldə telefon tutmaq olmaz. Bir, ikincisi, bir anda yolu, hər an hadisə ola bilər, Sevər xanım. Yolu bir anda olsun müəllim gözdən qoymamalıdır. Özə siz bilirsiniz ki, bütün məsuliyyət müəllim üstündədir. Təlim maşınının sürücüsü müəllimdir. Yəni, bir hadisə olsa, bir adam vurma hadisəsi olsa, qəza olsa, tələbə çıxıb gedir evə. Tələbə çıxır gedir evə və müəllim tam məsuliyyətlə cavab verir. Amma bəzi müəllimlər tələbələri aldadırlar. Qəza hadisəsi olanda deyir ki, 50% sən ver, sən günahkarsan bu qəzada. Bu qəzada sən günahkarsan, 50% mən verirəm pulunu, 50% sən, 50% mən verirəm. Bu çox səhvdir. İndidən dinləyicilərə deyirəm, təlim müəllimi hər şeyə cavab deyirdi. Siz tələbə kimi heç nəyə cavab deyilsiniz. Hətta Allah rəğ eləsin, adam vurma hadisəsi də olsa, siz düşüb evə gedirsiniz, müəllim cavab verməlidir. Ona görə müəllimlərin belə məsuliyyətsiz telefonla danışması, sükan arxasında az qala rəqs eləmələri, mahnı oxumaları mənə çox qəribə gəlir. Məncə də, əgər yeni başlanğız üçün tələsirlər, çalışırlar ki, o rahatlığı digər insanlara ötürsünlər ki, yəni mənim təlim kursları nə qədər rahatdır və siz müraciət edin, amma belə etmək olmaz, çünki sizin səhvinizdir ki, yollarda bugün qəzaların sayı çoxalır, etməyin. Əziz dinləyicilərimizin yeri gəlmişək, siz bizə qoşula bilərsiniz. Mövzumuz isə, ümumiyyətlə, belə bir sual ünvanladıq ki, sizə görə sürücünün hansı səhvi bağışlanılmazdır? Bax, o səhvi etmək olmaz, yazın, göndərin. WhatsApp 055 455 10 77. Daimi dinləyicimiz Rəşad bəyin səsli mesajını da dinləyək. Axşamınız xeyir. Aqil müəllimi də salamlayıram. Sürücülərə, bəzi sürücülərə bağışlaya bilmədiyim hərəkət onların ikinci, üçüncü zolaqda maşın saxlayıb böyük bir kütlənin hərəkətinə mani olmalarıdır. Yəni bu böyük bir eqoizm deməkdir. Yəni sindromun adını deyə bilməyəcəm. Yəqin ki Aqil müəllim məndən yaxşı bilər, amma yüzlərlə arxadan gələn sürücünün qarşısını kəsim nə var, nə var ki mənə burada saxlamaq rahatdır. Mən elə gəlir ki bu bağışlamaq yox, bu böyük bir günahdır. Yəni bunun qarşısı necəsə alınmalıdır. Yəqin ki yüksək cərimələrlə.
Deməli, sindromun adını qoysaq, onu elə burada Sevər xanım gəlin sizlə qoyaq. Əcəb edirəm. Əcəb edirəmdir. Yaxşı edirəm. Yəni, yaxşı edirəm. Əlimin içindən gəlir. 5 qat nə bilim. Nə istəyirsə. Deməli, ikinci, üçüncü zolaqda dayanmaq qəti olmaz. Amma mən deyim ki, nisbətən azalıb bu məsələlər. Siz, Sevər xanım, siz də xəbərdarsınız ki, ikinci zolaqda durmağa görə, hətta üçüncü zolaqda durmağa görə 80 manat 2 bal cərimədir. Və bu real işləyir. Mənim bir tanışıma, deməli, ikinci zolaqda dayanıb, sədərək tərəfdə haradasa kameradan çəkilib, ona 80 manat 2 bal gəlib. Deməli, bu cərimə işləyir. Və bu, yəqin ki, bu ikinci, üçüncü zolaqda dayanmanın qabağını alacaq. Ümumiyyətlə, insanlar gərək bir fikir versinlər də harada dayanacaqlar. Mən yaşadığım binadan aşağı baxıram, yanımızda həyət var Sevər xanım. Deməli, orada şlaqbaum qoyurlar da. Cəmaat o qədər bezib ki, həyətlərində başqa binalardan, başqa yerdə işləyənlər gətirib səhərlər, axşamlar maşın qoyurdular. Onlar məcbur olurlar, şlaqbaum qoyurlar. İndi təsəvvür edin ki, həmin şlaqbaumun qabağında bütün həyət oradan çıxmalıdır, maşını qoyub çıxıb gedirlər. Deməli, bu tərəfində, yəni həyətin qıraq tərəfində. Amma bilmərim, elə hallar var ki, biz düzdür, doğru etmirik. Sürücülər ikinci zolaqda saxlayır, yox, ikinci cərgədə saxlayır, onu başa düşürəm düzgündür. Amma elə yerlər var ki, Bakı şəhərində maşın saxlamaq yeri yoxdur. İndi biz siz necə edək? Mən bugün Ağa Nimətullada 4 dəfə dairə eləmişəm, bir dənə yer tapmamışam. Neyini maşını cibimə qoyma özünlə aparıram, harada saxlayım? Dünya dağla mən inanmaram ki, siz nə qədər tələssəniz də şlaqbamın, bütün həyətin şlaqbamın qabağında maşını saxlayasınız. Nə qədər tələssəniz də siz bunu eləməzsiniz. Nə qədər insan arxayın olmalıdır. Daha indi ondan mədəni söz tayfa bilmirəm də. Nə qədər insan özündən razı olmalıdır. Başqalarına laqeyd olmalıdır. Başqalarının maraqlarına belə münasibət əsləməlidir ki, şlaqbamın qabağında saxlasın. Və yaxud orada maşınlar durublar, ikinci zolaqda durub, durmurlar, çıxıb gedirlər. Dəhşət odur ki, maşında olsa gənə cəhənnəmdə, oturub içində də. Yəni, maşınlar hərəkət edəsə, dala qabağa gedər. Maşını qoyub qapını bağlayıb gedirlər. Çox rahat insanlar. Mən həmişə fikirləşirəm ki, elə adamlar qayıdanda, məsəl üçün, o bir adam ona qayıdanda ki, sən neyin edin, axı sən mən tələsirdim, mənim xəstəyim var, məsəl üçün. Onlar nə cavab verirlər, çox maraqlıdır. Mənim deyişim səndən vacibdir. Yəqin illər 5 dəqiqəyə getmişdim ihtiyacınız var. O zaman Bank of Baku'dan 50.000 manata dək nağd pul kreditini minimum 10.9% ilə əldə edə bilərsiniz. Hətta zaminsiz və növbəsiz rəsmiləşmə ilə yox vaxtınız yoxdur, amma pul lazımdır. Bu da mümkündür. Onlayn şəkildə sifariş edirsiniz. Məbləğ birbaşa ünvanınıza çatdırılır. Verişimizin növbəti sponsoru Şərq Bazarıdır. Bakının ən komfortlu qızıl alış-veriş məkanlarından biri olan Şərq Bazarında hər şey alış-veriş edənlər üçün nəzərdə tutulub. Nə lazımdır? Rahat parking, az əvvəl söhbət edirdik. O var. Geniş infrastruktur, o da var. Ləziz restoranlar, o da var və ən əsası bir-birindən fərqli qızıl butikləri. Yolunuzu Şərq Bazarından salın, çünki bura ticarətin komfort zonasıdır. Deməli, Ağıl müəllim, ötən həftə mənim də başıma belə bir hadisə gəlib. 28 may küçəsi ilə hərəkət edirəm. Qarşımda avtomobil gedirdi, getdi, bir də gördüm dayandı. Dedim, yəqin də hərəkət etmək istəyərdi. Maşından oğlan düşdü, qəza işıqlarını yandırdı və mən də belə baxıram ki, deyirəm, siz neyinirsiniz? Deyir, sür də, kes tərəfdən sür. Mənə hələ bir belə iradını da bildirir. Deyirəm ki, bəs siz niyə burada saxladınız? Deyir, yaxşı eləyirəm. Görmürsən, qəza işıqlarını yandırmışam. Deyirəm, görürəm, amma burada avtomobil saxlamaq olmaz. Sizə kim bu ixtiyarı verir? Deyir, özüm. Sən kimsən? Bax belə və baxıram ki, bu sürücü ilə nə danışasan? Deyirəm, axı siz gedib mən adam gözləyirəm. Deyirəm, bəs qabaqda, oradan orada parkinq var. Zəhmət olmasa orada saxlayın. Deyir, belə eləyirəm, yaxşı eləyirəm. Sən kimsən? Ümumiyyətlə mübahisə başladı ağıl mənim. Belə sürücülərə, yəni insan yaxşı cavab verə bilər. Amma baxırsan ki, yəni o deyil də, bu sürücü necə sürücüdür? Yəni illərdir bəlkə də avtomobili belə bir şəraitdə idarə edib. Və mən düşünürəm belə hərəkətə yol verən sürücünü bağışlamaq olmaz. Başqa cür də rəftar etmək olar. Amma kifayət qədər Bakı şəhərində bu kimi hərəkətlərə yol verən, öz rahatlığını düşünən, başqa sürücülər üçün maneə yaradan, onları düşünmədən hərəkət edən, yollarına davam edən sürücülərin sayı çox əfsuslar olsun ki, çoxdur, sayı bitmir. Və bəlkə də biz belə sürücülərə kənardan yan baxdığımız üçün, iradımızı bildirmədiyimizə görə, həmin sürücülərdə bir növ rahatlıq yaranıb. Da ağıl müəllim, indi mən xanımam, heç nə demədim, getdim. Kimsə gəlirdir, nəyimə lazımdır, tələsirəm, gedim. O sürücü görür ki, mən yaxşı eləyirəm. Bayaqki sindrom, yaxşı edirəm sindromu. Belə sürücülərdə çoxdur. Ona görə yəqin ki, dinləyicilərimizin də başına belə bir hadisələr gəlib. Əziz dinləyicilərimiz, bəs sizə görə sürücünün hansı hərəkəti bağışlanılmazdır? Fikirlərinizi eşitmək istəyirik. WhatsApp 055 455 10 77. Dinləyicilərimizin səsli mesajları var. Fikirlərini eşidək. Nigar xanım. Salam, axşamınız xeyir, hörmətli axşamınız xeyir. Sevər xanım, Ağil müəllim, sizin verilişi səbirsizliklə gözləyirdik.
həmişəki kimi. Hər kəsin yeni iş həftəsi uğurlu olsun. Mənim maşınımı bir neçə dəfə vurublar. Deməli, qırmızı svetoforun qırmızı işığında sürən sürücülər və eyni zamanda arxadan düzgün abqon eləməyən sürücülər gəlib çırpılıblar maşınıma. Yəni, bu hallar yol verilməzdir, bağışlanılmazdır. Çünki ola bilər ki, mənim maşınımda körpə olardı və yaxud insan itkisi olardı. Onun yəni qarşılığını, onu ödəmək necə mümkün olardı? İnsan vicdan necə təmiz qalardı? Düşüb o qədər ay bağışlayın, bağışlayın deməklə olmur yəni ki. Ona görə insanlar fikirləşməlidir hər bir qayda pozuntusu deyəndə. Qayda pozmaq, zolağı tapdamaq falan yüngül şeylər var. Amma ki, köbut, qırmızı işıqda keçmək, düzgün abqon eləməmək, yəni bu bağışlanılmazdır məncə. Təşəkkür edirik bizim daimi dinləyicimiz Nigar xanıma. Mən hiss edirəm, inanıram və Nigar xanımın danışığından da görünür ki, başa düşülür ki, həqiqətən də Nigar xanım qaydalara ciddi şəkildə əməl edən və çox səliqəli bir sürücüdür. Hmm. Avtomobili gözəl şəkildə idarə edir. Bax, bu sözü hər kəsə demək olmur. Amma nədənsə hər dəfə görürsünüz ki, özü qayda qanunla hərəkət etsə də deyir, avtomobilimə kimsə gəlir qırmızı svetoforun qırmızı işığında çırpılır və yaxud da digər qayda pozuntusu edərək nəticə etibarilə, yəni mənim maşınım zədələnir. Mən orada belə deyək ziyana düşürəm. Belə sürücülər də var. Təşəkkür edirik Nigar xanım. Biz arzu edirik ki, siz qəzadan uzaq olasınız. Az əvvəl bir bəy video paylaşmışdı sosial şəbəkələrdə, Instagramda qarşıma çıxdı. Qeyd edir ki, ara məsafəsi saxlamayan sürücülərin videosunu çəkib. Özü də yolla hərəkət edir və göstərir ki, Bakı şəhərində əməl edənlər var, amma etməyənlərin sayı çoxdur. Ümumiyyətlə, Aqil müəllim, ara məsafəsi saxlamaq deyildikdə, mən ara məsafəsini nə qədər saxlamalıyam və bəzən deyirlər ki, ara məsafə nə olmalıdır ki, qarşındakı avtomobilin arxa təkərlərini görəsən. Yox. Deməli, biz necədir? O sürətdən asılıdır. Tıxacda, hə, siz deyəndə tıxacda arxa təkərlər görünməlidir. Amma təsəvvür edin ki, siz aeroport yolunda saatda 90-dan gedirsiniz və ara məsafəsini saxlayırsınız təkərləri görmək şərtilə. Deməli, sizin maşından qabaqdakı maşının arasında 4-5 metr məsafə var. Bir balaca ayağın tormuz varsa, siz maşını vuracaqsınız. Yox, deməli sürətdən asılıdır. Demək şəhər içi və şəhər içində tıxacda siz deyəndir. Amma qalan hallarda şəhər içində də sürətin 3-də 1-i qədər olmalıdır. Sürətin 3-də 1-i qədər metrlə. Yəni 30 ilə gedirsən 3-ə bölünə qədər 10 metr. 60 ilə gedirsən 3-ə bölünə qədər 20 metr. Deməli bu məsafəni saxlamalıdır. O dəqiqə dinləyicilərin bəziləri yazacaqlar ki, Aqil müəllim, o məsafəni saxlamaq olar. O dəqiqə maşınların arasına kimsə girəcək. Qardaş, mən neçə ildir belə sürürəm. Araya girən də olur, o girməyən variantlar da olur. Kimsə girdi, qazdan ayağınızı çəkin, həmin o girənlə sizin aranızda həmin 3-də 1 məsafəsi olsun. Və hətta aeroport yolunda sonra avtomagistrallarda 110 ilə getdikdə hətta sürətin yarısını saxlamaq lazımdır metrlə. Yəni 110, 90 ilə gedirsən. 110 ilə gedirsən, sən elə belə getmirsən. Saatda 110 ilə gedirsən, hardasa 55 metr saxlayırsan ki, qabaqdakı tormuz versə. Bizdə rayon yollarında özünüz görmüsünüz də necə yaxın məsafələ sürətlə bir-birinə hesab edir. Bəs ona görə qəzalar çox olur da. Ha vaxt baxırsan sosial şəbəkələrdə, televizor kanallarında 3 nəfər öldü, 2 nəfər xəstəxanada, nə bilim. Əslində bu elə belə ifadə deyil, yəni ara məsafəsini düzgün saxla. Biz tez-tez görürük şəhərdə də məsəl üçün qeyd olunur. Hər dəfə zəncirvari qəzalar. Bəli, zəncirvari qəzaların baş verməsi. Hər dəfə biz avtoforumda da elə bizim sosial çarxlarımız var. Orada da deyir ara məsafəsi saxla. Kənardan kimlərsə deyir, nə deyib bu ara məsafəsi? Güya saxlamasam nə olacaq? Hmm. Amma həqiqətən də kənardan belə sadə, adi ifadə kimi səslənsə də onun ara məsafəsini saxlamaması böyük qəzalara gətirib çıxardır. Bəzən ola bilər ki, bu yaxınlarda gördü piyadanın yolu düzgün keçməməsinə görə ara məsafəsi olmadığına görə zəncirvari qəza baş verdi. Əziz dinləyicilərimiz bizə qoşulun. Daimi dinləyicimiz Vüqar bəyin də səsi mesajı var. Eşidək. Salam, hər vaxtınız xeyirli olsun. Aqil müəllim, sizi salamlayıram. Sizin səsinizi eşitmək bizə həmişə xoşdur. Çox gözəl danışırsınız, bizə maarifləndirirsiniz, bizə demirlər ki, dərs verirsiniz. Bir də onu demək istəyirəm ki, bəzi sürücülər var ki, bir də baxırsan ki, fikir yorurlar ondan sonra, haradasa da yüngül səhvlər eləyirlər. Bunlar bağışlamaq olar da, bir şoför olaraq bir-birimizi güzəşt eləməliyik. Amma bu maşın sürərək, bu telefonla ki mesaj yazırlar, bunları Aqil müəllim necə bağışlamaq olar axı? Valla mən bunu çox əsəbləşirəm, yəni dəhşət əsəbləşirəm bu. Görürəm ki, böyründən keçirəm, görürəm rəsmən insan telefonun içindədir. Çıxmaq istəmir telefondan, amma maşın idarə edir, maşın sürür.
Təşəkkür edirəm Vüqar bəyə sözlərinizə görə. Mənə elə gəlir ki, Vüqar bəyə idi də. Bəli, bəli. Vüqar bəyə çox haqlıdır. Telefonda mesaj yazmaq elə bir ki, sən Əzrail'lə mesajlaşırsan. Əzrail'lə mesaj yazırsan və gəlim gəlməyim. Elə bir bu söhbət gedir. Qəti olmaz. Telefonla danışmaq da olmaz. Amma mesaj yazmaq telefonla danışmaqdan da 10 qat ağırdır. Razı. Niyə? Sən o mesajı yazanda hər halda klaviaturaya baxırsan da. Səhv olur, silirsən. Bir an yola baxmamaq, həmin anda maşın çıxa bilər, qabağındakı maşın qəfil tormuz verə bilər. Mən bu adamları başa düşmürəm, Vüqar bəy. Mən də başa düşmürəm sizin kimi. Nə qədər insan məsuliyyətsiz olar, nə qədər... Nə deyim? Onlarla mübarizə aparmağın da bir yolu yoxdur. Yəni, okey, cərmələr var, amma indiyənə kimi avtomobil idarə edə, əlində telefon olub, yox. Mesajlaşan... Allah yol polislərin canını sağır etsin. Onlar çox diqqətli edirlər. İnanın ki, dəfələrlə mən görmüşəm ki, qabaqdakı maşının telefondan danışanda yol polisi o dəqiqə saxlayıb, yəni ədalətli olar, çox güclü mübarizə. Sürətli yollarda bunu hiss etmək olmaz. Sürətli yollarda yox. Yox, şəhər içində. Ən çox şəhər içində görmüşəm. Mən sürətli yolda görməmişəm. Mən özüm hiss eləməmişəm ki, kimsə telefondan danışsın. Çünki sürət böyüdü. Tamam fikir. Amma şəhər içində dəfələrlə görmüşəm ki, yol polisinin işçiləri saxlayırlar da, cərimə də yazırlar. Amma bəzi sürücülər ağıllanmır ki, ağıllanmır. Bəli. Yəqin ki, hələ tam olaraq tərk etmirlər də, o əllərində telefon ola, xırda bir qəzanın baş verməsi və yaxud da böyük bir qəzaya səbəbkar olmaq nə qədər çətin bir işdir. Mən arzu etmirəm onların da başına belə bir iş gəlsin, amma nə qədər qəzaların hələ səbəbinin məhz əldə telefonun olması, mesajlaşması və s. kimi danışmaq, bax bu kimi hallar gətirib çıxardır. Çalışaq ki, diqqətli olaraq etməyək belə bir şeylər, çünki bax, hər zaman bizim dinləyicimiz Nilyar xanım da qeyd edir ki, onun da tez-tez başına belə qəza hadisələri gəlir, danışır bizə. Və belə nəticəyə gəlirik ki, demək ki, Bakı şəhərində qəzaların baş verməsinin elə bir 45-50% telefondan istifadə etməkdir. Mən bir dənə Nigar xanıma məsləhət verim, bayaq demək istəyirdim. Nigar xanım, hiss olunur ki, siz çox qaydalarından sürürsünüz, amma yol haricində sizi vururlar. Deməli, siz günahkar deyilsiniz. Aydın məsələdir ki, qırmızıya çıxan günahkar. Bir dənə sizə məsləhət verim ki, daha siz daha bundan sonra vurmasınlar. Həm də bu dinləyicilərə məsləhətdir. Bakı şəhərində mən yol haricilərini elə bir ki, qaydasız döyüşlər gedən ringə bənzədirəm. O, boksçuların qaydasız döyüşlərə gedir. Çünki qəzaların... Abi, mən belə deyim, sürücülər qorxacaq, o yeni başlayanlar. Heç nə qorxmayacaq, bizim sürücülərə heç nədən qorxmurlar. Bizim piyadalar maşından qorxmur, sürücülərimiz də belə söhbətlərdən qorxmur. Deməli, nə edirik? Bizi vurmasınlar deyə, yol haricində Nigar xanım, ayağınız torumuza daxil olun. Məsəl üçün, 50 ilə getmək istəyirsiniz, 60-a qaldırın, keçin torumuza, sürət düşəcək 50, ayağınız torumuzda olsun. Qırmızıya çıxan olanda siz onu da geç eləyib, ayağınız torumuzda olduğuna görə vaxtınız qazdan torumuza keçməyə o 1-2 saniyə var. Həmişə o 1-2 saniyə çatmır da, 1-2-3 metr çatmır. Amma ki, deyək, ay Allah, 1 saniyə tez çıxsaydım, torumuz versiydim, ayağınız torumuzda olsa o maşınlar, sonra yol haricin keçindən sonra qaza keçin. Bu sizi qoruyacaq. Demək ki, sürücülərin əsas problemi torumuzdan çox istifadə etməməkdir. Həmişə qazda da ayaqlar. Bizi necədir? Qaydalar da deyir, qaydalar demir, ayağı torumuza qoy. Amma real həyat, praktika, neçə ilin, 30 ilin, 35 ilin praktikası deyir ki, sən özünü qoru, Allah da səni qoruyar. Dinləyicimiz Araz bəyin bizə mesajı var, qeyd edir ki, salam, elə təlimçilər var ki, nəinki boş yolda təlim keçirlər, hətta 2-3-cü dərsdən şəhərin mərkəzinə çıxıb sürdürürlər, hətta buna video çəkib Instagramda paylaşırlar, bax, belə təlimçilər də var, biz elə efirin girişində bu təlimçilərdən söhbət etdik, elə Araz bəy deyirəm ki, belə asandısa biz də təlimçi olaq da, təcrübə əgər 5 ildən çox və təlim avtomobilini tələb edirsə. Heç olmasa 5 dərs, heç olmasa 5-6 dərs mərkəzi küçələrə qəti getmək olmaz. Lazım. Bir də ki, qaydaları, bir təlimçi var, həmşə deyir ki, sual verirlər ki, harada öyrədirsən, deyir avtomagistrallarda. Avtomagistrallarda ümumiyyətlə təlim işi keçmək qadağandır. Bunun 100 manat cəriməsi var, balı da var nə qədərsə. Yəqin o sürətli, adi, enli yolları nəzərdə tutub. Çünki avtomagistralda o təlim keçsə, onu yol polisi gecə tezi mütləq saxlayacaq, 100 manat cərimə yazacaq. 5-ci, 6-cı dərsə qədər mərkəzi yollara getməyə dəyməz. Amma ümumiyyətlə, dərslər ərzində bütün küçələrdən keçilməlidir. Təəccüblənməyin, hörmətli dinləyici ki, siz təlim maşınlarını, elə mənim də maşınımı, haradasa, demirəm, birinci dərsə, ikinci dərsə,
8-ci, 9-cu, 10-cu, 12-ci dərsə siz bizi Azim meydanında da görə bilərsiniz. Bax Sovetdə də, Bakı Sovet metrosunun yanında da hər yerdə görə bilərsiniz. Müəyyən yollar var ki, onlar qadağan olunub. O da əsas avtomagistrallardır. Dinləyicimiz Emil bəyin də səsli mesajı var mövzumuzla bağlı. Dinləyək. Axşamın xeyir olsun. Salamlayıram sizləri. Məni yolda ən çox, yəni belə deyək, əsəbləşdirən və bağışlaya bilmədiyim şey nədir? Tıxacda gedəndə önündəki maşının əlində telefonla oynayır və o qədər asıda gedir ki, onun önündəki maşınlar artıq sürüb gediblər. Onsuz da tıxacda saatlarda qalır, ömrümüzün yarısı bu yollarda gedir. Bu da belə bir hərəkət edir önündəki maşın, onun da qabağına başqa maşınlar gəlir, keçir. Signal verirsən, ələn arasıqla edir ki, nədir ki, nə olub ki, onsuz da tıxacda. Başa düşürürəm ki, ay qardaş, tıxacdır. Amma sürmək də lazımdır ki, sən laf vaxtı öldürürsən, onsuz da hamı əsəbi tarıma gəlir. Belə olmaz axı. Belə insanlar həddindən artıq çoxalıb və bu, bilmirəm, bu eqoizmdir ya özündən dəhşətli dərəcədə razı və arxadakı maşınları düşünməmək bir növdə, özür istəyirəm ifadəmə görə, bu mədəniyyətsizlikdir. Yol qaydaları öz yerində, amma yol mədəniyyəti də yəni olsun ki, bu belə bir şeylər insanları yəni tıxacda gedəndə evə gecikəndə günümüzün yarısı yolda gedəndə insanların əsəbinə bağışlayamasınlar da. Təəssüflər, əfsuslar olsun ki, belə insanlar da çoxdur. Çox sağ olun, təşəkkür edirəm. Siz sağ olun Emin bəy, dərin təşəkkürümüzü bildiririk. Mövzumuzla bağlı fikirlərinizi söylədiniz. Aqil müəllim, əslində doğrudan ömrümüzün çoxu elə yollarda gedir ha. Yəni ki, vaxtımız, zamanımız baxırsan ki, elə 5 saat, 6 saat mən bu gün avtomobil idarə etmişəm. Bir işimi də hələ tam axıra qədər həll edə bilməmişəm. Amma bəzi hallarda bu sürücülərin ucbatından baş verir. Emin bəyin qeyd etdiyi kimi mədəniyyətsiz sürücülər var. Kifayət qədər çoxdur və bu sürücülərin yollarda etdiyi hərəkətlər, bilmirəm, əslində insanın xarakteri avtomobili idarə etməyinə də yansıyır. Yəni, baxırsan ki, insan xarakteri necədirsə, avtomobilin sürüşündə də o hiss olunur. 100%. Bu hiss olunur, bəli. Və çox pis şəkildə hiss olunur. Və mən deyərdim ki, nə bilim, belə sürücülər də nə edə bilərik, heç bir şey. Elə ancaq düz deyə danışırıq, marifləndirir. Amma o sürücünün xarakterinə artıq o hopubsa, buna heç kim təsir edə bilməyəcək. Cərimə də öz yerində, amma yenə də insan dəyişmək istəmirsə, biz ya siz onun qarşısını ala bilmərik. Dinləyicimizin yenə də səsli mesajı var, onu da dinləyək. Axşamınız xeyir Sevər xanım. Aqil müəllim, axşamınız, axşamınız xeyir. Olsun. Belə bir hadisə də bizim başımıza gəlib. Demək ki, piyada keçidində Prius taksi qızımı vurdu və sonra sadəcə olaraq uşağa üzrlü say deyib çıxıb getdi. Təbii ki, polisə şikayət elədik. Təbii ki, polis onu tapdı. Və orada polis məntəqəsində onunla üzləşərkən arsız-arsız gülərək üzümə qayıtdı, dedi ki, nə olub ki, xanım, hər kəsin başına gələ bilər də. Siz də bu məsələdən sortalanmamısınız. Yəni, o anda bir ana olaraq nə yaşadıqlarını yəqin ki, ancaq valideyn olan anlayar. Yəni, sadəcə bir kəlmə dedim. Bəli, heç kimsə sortalanmayıb, əyləcdə problem ola bilər. Tutaq ki, qəbul olunmazdır, amma dalğın ola bilərsən, məsəl üçün də hər şey ola bilər. Amma sən uşağı vurursan piyada keçidində deyirsən ki, üzürlü say və çıxıb gedirsən. Yəni, bu təkcə, nə bilmək, insanlığa sığmayan bir şeydir mənim fikrimcə. Təşəkkür edirəm. Biz təşəkkür edirik. Çox sağ olun. Başınıza gələn bir əhvalatı bizimlə paylaşdınız. Tam haqlıdır xanım. Deməli, hər şeydən qabaq sürücü səriştəli olmalıdır, yaxşı sürməlidir, ehtiyatlı olmalıdır. Amma hər şeydən qabaq sürücü insan olmalıdır. İnsan olmalıdır. Özünü başqalarının yerinə qoymalıdır. Hadisə hər adamın başına gələ bilər. Amma sən uşağı qoy çıx getkinən. Mənə elə gəlir o ən ağır cəzaya. Yəni, bunu deməli, qanunda nə yazılıbsa bu barədə ən ağır hissəsinə layiqdir. Bəli, bəli. Bəzən biz insanlar olur, yəni səhv etmək insanlar üçün yaranıb mümkün. Amma elə səhvlər var ki, piyada keçidində piyadanı vurmaq nə deməkdir? Axı, piyada keçididir, adından da bəllidir ki, sən burada xüsusilə də diqqətli olmalısan. Hətta piyada keçidlərindən əvvəl orada nişanlar da yerləşdirilir ki, sən hazır olasan, biləsən. Yolda səhv edirik, olur, mümkündür, qəza da baş verə bilər, heç kim sortalamayıb. Amma elə hallar var ki, yəni orada sən
sən həqiqətən də yəni çox diqqətli olmalısan və insan etdiyi səhvdən də belə bir insan vurur, uşağı vurur və heç nə olmamış kimi yoluna davam edirsə və qeyd edir ki, yəni belə hal hamının başına gələ bilər. Yəni mən bunu doğru qiymətləndirmirəm, çünki piyada keçidində doğru deyil. Amma digər hallarda da olur, Aqil müəllim, bəzən sürücülər elə bir səhvə yol verirlər ki, onda da sanki heç nə olmamış kimi hə bağışda. Yəni həqiqətən də sürücülərin biraz bu baxımdan, məsəl üçün, mədəniyyət baxımından, bir-birinə anlaması baxımından hələ də biz əziyyət çəkirik. Və mən fikirləşim ki, əvvəllər belə şeylər çox az idi, Aqil müəllim. Bir, nə bilim, bir 10 il əvvələ qayıtsaq, sanki sürücülər bir-birini çox yaxşı anlayırdı. Amma indi nə baş verdi ki, sürücülər nə bir-birini anlayır, nə bir-birlərinə yol verir, mədəniyyət göstərir. Yalnız aqressiyadır və hamı çalışır ki, özü üçün. Amma əvvəl belə deyildi axı. Bu aralıqda 10 il ərzində nələr baş verdi, bilmirəm. Amma hər şeydə avtomobillərin sayının çox olması ilə də izah etmək doğru deyil. Bəli, əlbəttə ki. Aqil müəllim, biz danışırıq o sürücülərdən ki, elə səhvlər edirlər, onu bağışlamaq olmur. Bəs biz siz də yəqin ki görmüsünüz çox vaxt bunu tunellərimizdə, Heydər Əliyev prospektində, tunelin altında bax belə bir hadisənin dəfələrlə şahid oluram və yaxud yolda da ola bilər. Bir avtomobil nasaz vəziyyətdədir, idarə edə bilmir, artıq kifayət qədər sıxlıq da yaradır. Sən saatlarla qalırsa məlum olur ki, hansısa bir sürücünün avtomobili nasaz halda olduğuna görə sənin sıxlığın səbəbkarı da həmin şəxs imiş. Elə insanları necə, Aqil müəllim, bağışlamaq olar? Yəni sürücü əvvəlcədən hazırlıqlı olmalıdırmı? Bilir ki, avtomobilində problem yarana bilər, yoxsa necə olur? Bu sualın cavabı çətin sualdır, cavabı da çətindir. Çünki elə nasazlıqlar var ki, sürücü əvvəlcədən hiss eləyir. Hiss eləyir ki, bu maşın xarab olmağa gedir. Onda onları bağışlamaq olmaz. Amma elə nasazlıqlar var ki, qəfildən olur. Heç, hətta 30 ilin sürücüsü də bunu bilə bilməz ki, maşın xarab olacaq. Ona görə bu suala çətinlik çəkirəm. Amma o sürücülər ki, əvvəlcədən hiss eləyirlər maşın xarab olmağa gedir, mütləq ustalara yanına getməlidirlər. Qış hazırlığı olmalıdır, yay hazırlığı olmalıdır, periodik mayələrə baxmaq lazımdır, yağa baxmaq lazımdır. Bəli. Maşını qulluq eləməyəndə axırda sənin başına oyun aça bilər maşın. Bəli. Dinləyicimiz Zakir bəyin də mövzumuzla bağlı səsli mesajı var, fikirlərini alaq. Axşamınız xeyir olsun. Hər vaxtınız xeyir. Deməli, bayaq gedirəm, qabaqdan bir taksi sürücüsü, London taksi yol istədi, mən də hər zaman yol verirəm. Arxamda da bir Range Rover'dir, həm sola, həm sağa, hamıya siqnal verir. Siqnal verir, mən də siqnal elədim, deyirəm ki, bir dəqiqə saxladım, nə olub, özü saxladım. Deyirəm, qardaş, yol verirəm da, yəni nə olub, deyirsən, humanistsən. Yəni, humanistin bu məsələyə nə aidiyyatı var ki, biz sürücülər hamımız bir-birimizə yol verməliyik. Bu yol verməyin humanistliyə, yəni buna bir ad qoymağın nə mənası var ki? Qardaşın da təzə söz çıxıb humanist. Yəni sən də həmin vəziyyətdə yola çıxa bilərsən də, sənə də kimsə yol verə bilər. Sən niyə belə aqressivsən ki? Bütün çox sürücülər elədir. Yəni heç kimə yol vermək istəmirlər. Bunlar sanki fikirləşirlər ki, bu sürücülər. Yəni bu Bakıda bütün yollar, yəni baş yol bunlar üçündür. Yəni bunlar heç yerdə heç kimə yol verməli deyil, bütün yollarda bunlar sürməlidir. Elə deyil. Hər kəs, bütün sürücülər bir-birinə yol verməlidir. Və hər kəs bir-birinə yol versə, yəni bu qədər şey olmaz. Məncə 10 il bundan əvvəl avtomobillər daha az idi. Sanki insanlar indi aqressivləşib və zombiləşiblər. Yəni onun üçündür. Bax, bu qədər heç kimə yol vermək istəmir, hamı bir-birinə dalaşmaq istəyir yolda. Təşəkkür edirik Zakir bəy, çox sağ olun. Maraqlı məqamlara toxundu və əslində bax o siqnal vermək məsələsi var. Məncə elə sürücülər də bağışlamaq olmaz. Bir də görürsən ki, ağlamam sıxlıqdır da dayanmışıq. Siqnal ələ siqnalın üzərindədir, yatıb sanki. Nə olub? Yəni sən bir nəfərə görə niyə bizi narahat edirsən? Güya siqnal verməklə nə olacaq? O sürücülər də bağışlanır mı? Eyni zamanda Zakir bəyin qeyd etdiyi kimi sürücülərin etdiyi səhvlər də çoxdur. Və qeyd edir ki, həqiqətən də sürücülər son vaxtlar hətta dir zombiləşib, aqressivləşib. Yəni bunun sonu məncə yaxşı nəticələnməyəcək. Nə edək? Əsas arzu edirik ki, sürücülər bir-birinə qarşı anlayışlı olsun. Məncə bax bu olsa Aqil müəllim. Yəni anlasınlar ki, mənim getdiyim yol var ha. Yəni kimdənsə yol istəyirəm yola daxil olanda, o yoldan o sürücü də keçəcək və yaxud da mən kimdənsə xahiş edirəm ki, mənə yol versin. Bir gün o da mənim yerimdə ola bilər. Biz hər kəsi, yəni anlayışlı olsaq, hər kəs olduğumuz özümüz kimi qəbul etsək, məncə yollarda qəzaların sayı da azalar. Sürücülər də nizam-intizamla hərəkət etmiş olarlar. Aqil müəllim, sizə dərin təşəkkürümü bildirirəm. Öz adımdan, dinləyicilərimizin adından, çünki hər dəfə qeyd
dedilər ki, sağ olsun Aqil müəllim bizə dəyərli məsləhətlər verir. Çox sağ olun. Sizin kimi peşəkar təlimçilərin sayı nə qədər çox olsa o qədər yaxşı olar ki, bax o 3 il, 5 il, 7 il məşğul olub, sürücülük vəsiqəsi var, təlimi biraz oradan buradan öyrənib, yola çıxıb, hansısa bir tələbəyə dərs deməkdənsə, o peşəkarların sayı çoxalsın, həmin sürücülərin sayı azalsın. Bu da böyük bir günahdır. Çox sağ olun. Təşəkkür edirəm, sizə təhlükəsiz yol arzu edirəm.